Azərbaycan şəxsiyyətinə salam. Zəfər, qələbə paradı keçirildi. Hamız onun şahidi olduq. Hamımızda eyni his var. Məğrur, qürur bir hisdir. Və bu his barədə hələ çox danışacaq. Əminəm ki, uzun müddət, bəlkə də ömrümüzün sonuna qədər bu məqamların hamısı bizim yadımızda qalacaq. Və bir daha bu parad bizə çox məqamları agah elədi. Gücümüz, qüdrətimiz, bacarığımız, bütün bunların hamısı bəlli məsələdir. Digər tərəfdən biz bir daha Azərbaycan və Türkiyənin qardaş olduğunun burada da şahid olduq. Və bu elə bir parad idi ki, bu barədə danışmaq, həm də onu yaxından görüb, onu hiss eləmək də mütləqdir. Elə ona görə, millət vəkili Zahid Oruç real intervyudadır və Zahid mənim birbaşa paraddaydı. Baş verənlərin hamısı onun gözü qarşısındaydı və təbii ki, onun təəssüratlarını mütləq almaq lazımdır. Zahid mən hər vaxtınız xeyir. Salam verirəm sizin. Təbrik edirəm. Təşəkkür edirəm. Mən də sizi və tamaşaçılarımızı, millətimizi, dövlətimizi, ordumuzu təbrik edirəm. Zahid mən, birinci sizin təəssüratlarınız mənim aralıdır. Mən studiyadaydım. Kənardan baxırdım. Alınmır məndə hər dəfə o paradı birbaşa real görmək. Amma realda olmaq, orada faktiki iştirakçısına çevrilmək bu nədir? Bu hansı istərdir? İlqar bəy, gerçəkdən də onu canlı yaşamaq ayrı bir iftixar hadisəsidir, qürur hadisəsidir. Və mən sizə deyim ki, səhər-səhər evdən çıxanda dərhal bizim indi atababalarımızın iştirak etdiyi İkinci Dünya Müharibəsinin sonucunda parad necə keçirilib, onun bir sıra notlarına baxmağa çalışdım. Gördüm ki, ona hazırlıq necə gedib, hansı formalarda aparılıb, düşmənin bayraqları nə tər gəlib orada, yəni o təslimçiliyyət özündə ifadə edib və s. Amma bütün anlarda biz o dövrü yaşamamışıq. Həm də bəlkə öbür imperiyanın içərisində olmuşuq deyə onu ayrıca bir millət hadisəsi hesab oluna bilməyib. Baxmayaraq ki, o da tariximizin mühüm bir hissəsidir. O yüzdən milli müstəqilliyimizin, Azərbaycan xalqının azadlığının ən böyük salnaməsini biz yaşayırıq. Türkiyədə nümayiş olunan o möhtəşəm 100 il ki, Türkiyə tarixinin Osmanlı dönəmindən ən müxtəlif zamanlarını özündə əks elətdirir. Mən elə bilirəm ki, gələcəkdə xüsusilə də o xronika yazarlar, tarixçilər və s. kimi bir sıra bu sahələrə baxıb onu bədəyləşdirmək, obrazlaşdırmaq işindən ideoloji, siyasi işə bağlı olan qüvvələr bunu dəqiq adına çağıracaqlar. Möhtəşəm bir aylar yaşadıq, möhtəşəm günlərdir. Bura gələn hər kəs sizə efirinizə dəvət olunanda o konkret hansısa bir qeydlərlə gəlir. Belə demək mümkünsə ev tapışırıq ilə. Amma bura çatdığında o həmin meydanın, qələbələrin, ordumuzun bu yaratdığı möhtəşəm səlnamənin təsiri altında daha çox danışır. O gedib sonra öz çıxışını izləyəndə görür ki, daha artıq emosiyasını paylaşıbdır. Bu gün biz azadlıq meydanında, müstəqillik tariximizdə böyük bir, yəni bir-birini silsilə əvəz eləyən hadisələri göz önünə gətirə bilərik. Millətin o meydanlara çıxması, öz azadlığını tələb etməsi, o anlarda Qarabağda yaşanan hadisələr, ərazilərin itirilməsi və s. Amma tutaq ki, Ulu Öndərin hakimiyyətə gəlişindən sonra hər hansı bir şəraitdə bizim ordu quruculuğuna, azadlıq meydanında keçirilən bu cür törənlərə, bu cür hərbi parad hadisələrinə bu qələbənin zəmini kimi, hazırlıq mərhələsi kimi baxmışıq. Və yaxud 2 il bundan öncə, xatırlayırsınız, Bakının işğaldan azad olunmasının 100 illiyi yenə də 2 liderin o tribunada deməli, liderliyi, rəhbərliyi altında keçirildi. O da əzəmətli hadisə idi. Ancaq o tanklar, o toplar, o raketlər, o qırıcı təyyarələr nümayiş olunanda çox açıq demək lazımdır ki, ən müxtəlif cinalarda dayanan adamlar deyirdilər ki, bu nə zaman tətbiq olunacaq, nə vaxt bu işləyəcək, nə vaxt özünü göstərəcək. O, bu cür addımlayan qürurla oradan bu nizami yerişdən keçən və milləti də öz bu cür qürurlu yerişinə, keçidinə bağlayan, sanki milləti də o cür nizami bir formada nümayiş etdirən bu qüvvə nə zaman özünün qolunun gücünü sınayacaqdır. Amma nəyi, nə vaxt, necə?
Bu görünür bir milli proqrama çevrildi. Cənab Prezident bunu çox uğurlu bir şəkildə müharibə dövründə xalqa müraciətində dilə gətirdi. Ancaq bu həqiqətən də bir milli gələcəyin özünü qurma hadisəsidir. Mənim gördüyüm mənzərələri bacardığımız qədər gözümüzə, yaddaşımıza və telefonun nə qədər mümkündür kamerasına yığmağa çalışır. Yaddaşına qədər imkan yaddaşına, bəli, nə qədər. O qədər hisslər axını var ki, bəlkə də həqiqəti desək, bu pandemiya hadisəsi, bir qədər dünyanın bloklanması və məhdudiyyət rejimləri və s. belə, yenə də o əzəməti və o parlaqlığı, necə deyirlər, ona təsir eləyə bilmədi, mənfi təsir eləyə bilmədi. Nə havanın soyuğu? Dünyanın, bəli, nə də havanın soyuğu, açığı deyim ki, bir anda artıq bütün iştirakçılar ayaq üstündə idi. Hamı da bəlli idi ki, rəsmi adamları da, qonaqlar da Türkiyə parlament hökumətindən kora gəlmişdilər. Amma azadlıq meydanı Azərbaycan tarixinin həmişə baş meydanı olub. Həmişə döyünün ürəyi olub. Həmişə millətin öz tarixi taliyini müəyyən elədiyi yer olub. Amma Allahımıza şükür olsun, biz o meydanda bugün qələbə gününü gördük. Allahımıza şükür olsun ki, biz bunu yaşadıq. Ali Baş Komandan və Sayın Erdoğan, Türk dünyasının iki nəhəng lideri, dünyanın iki nəhəng lideri. Hörmətli İlqar Məhəm, mən sizə deyim ki, idmanda, humanitar sahədə, mədəniyyətdə, iqtisadi məkanda, transmilli layihələrdə, beynəlxalq siyasi hadisələrdə nə qədər uğur qazanırsan qazan, nə qədər qələbən olur olsun, müharibədəki zəfər qədər heç biri o qədər dadlı deyil, o qədər ümummilli deyil, o qədər dünyəvi deyil, o qədər bəşəri deyil və uzun ömürlü deyil. Yəni, hamısından yaşayarsan, bir medala sevinərsən, yəni o illərlə də ona qayıdarsan ki, bir uğurlu idman hadisəsi olub, tatami üzərində, rinqdə və s. Amma bu elə bir rinqdir ki, bu millətin əzələsini göstərir, bu millətin gücünü göstərir, bu millətin varlığını göstərir, dövlətin gücünü göstərir. Biz bunu yaşamalıydıq. Bizə sısqamaq, yazıqlıq hissi, müxtəlif beynəlxalq təşkilatlardan imdad diləmək, BMT qətnamələri, hansısa beynəlxalq qurumu. Nə qədər biz hüquq müstəvisində güclənmişiksə də, nə qədər siyasi uğurlar əldə eləmişiksə də, millət istəyirdi ki, o Şuşaya getsin, o 100 illik, 1000 illik tarixini orada görsün, yaşasın, hər o daşı çevirsin, onun alt üzünə də baxsın, qədim tikilisinə də baxsın, torpağına da, yəni bütün varlığı ilə bağlı olduğu torpağına da vətən deyib, onunla bir olsun. Ona görə də bugünkü zəfər paradı, həqiqətən də bəlkə onun ayrı-ayrı detallarına biz toxunacaq, sadəcə bu emosiyam idi, bir qədər üzüldü sanki, geniş cavab verdim. Bir o qənaətə gəldik ki, ordunun qələbəsini bütün sahələrdə davam eləmək lazımdır. Həskərlərimiz və zabitlərimiz, Ali Baş Komandanımız və millətimiz bizə belə bir imkanı verirdi. Deməli, o siyasətdə də davam etdirilməlidir. Bu qələbə ideolojisindən, kursundan, 10 illərlə davam edən bu uğur səlnaməsindən elə etmək ki, bu daha da möhkəm olsun. Bu düşmənə daha böyük zərbələr vursun. Biz indi hər iki çıxışın bəlkə ayrı-ayrı nöqtələrinə toxunacaq. O keçiddə ordumuzun gücündən danışacaq. Türk əskərinlə birgəlikdən danışacaq. Buyurun. Mən həmişə Prezident İlham Əliyevin çıxışlarına qulaq asanda baxıram ki, sətiraltı məqamlar var. 2018-ci il hərbi paradda çıxış elədiyi həmin o sətiraltı məqamlar bugün həqiqətən də reallığı əks etdirdi. 2018-ci ilə dediklərini bu il həyata keçirdi. Və Şuşada dalğalanan bayraq gəldi, Bakıda paraddan keçdi. Bugünkü çıxışında da mən bir sətiraltı məqamı tutdum, bilmirəm, bəlkə də səhv eləyirəm. Məhz söhbət nədən gelir? Göyçə, Zəngəzur, İrəvan xanlığı bizim tarixi torpağımızdır. Bu ilki, bugünkü paradda deyildi. Və o cümləni mən eşidəndən sonra, hər halda bu subyektiv fikrimdir, məndə belə təəssürat yarandı ki, mən döyüş çantamı, deyəsən, təzdən yığmalıyam. Bilmirəm, bəlkə də səhv eləyirəm. Doğru nəticədir. O anlamda ki, bilirsiniz, İlqar bəy, mən bir qədər şəxsi planda danışdınız. İlk dəfədir mən, 20 ildən çoxdur efir məkanına gəlirəm şəxsi həyatımızda. Bəlkə indiki halda danışılmır biz siyasi və dövlətçilik məsələlərini şərh edirik. Ancaq mən doğmalarım
kökən, qanla, belə deyim, mümkünsə doğulduqları məkan olaraq o göçə torpağındandılar. Və gözümü açandan mən nənəmin o hətta ulu sayardım, qədim sayardım söhbətini eşitmişəm. Sözünün altında, ruhunun altında böyümüşük. Nə qədər belə insanlarımız var, artıq onların sayı milyonlarladır. Və siz baxın, Kəlbəcərin işğaldan azad olunmasından sonra erməni parlamentarisi bəyan edir ki, ay, yəni həmkarlarım, sizin xəbəriniz olsun ki, Azərbaycan əsgəri mülkü formada gəlib, bunların Vardanis, bizimsə Basarkeçər adlandırdığımız rayonda oturub yemək sifariş eləyib, çörək yeyib və s. Bu, onlarda artıq yəni, söhbət Qarabağı aşıb. Öz onların sərhədlərini, belə demək mümkünsəsində olmayan sərhəddi də keçib, içərilərinə doğru yeriyir qafalarında. Onlar bunu yaşamalıydılar. Onlar yəni, bunu necə deyirlər, haqq etdilər. Azərbaycan əsgəri indi belə bu formalarda onların gözünə yenə də Basarkeçərin, yaxud Görkənin, Zəngəzurun deməli, fəth edicisi kimi, yəni oraya daxil olan qüvvə kimi onların gözünə görünür. Bu, çox yaxşı hadisədir. İkinci, Cənab Prezidentin çıxışlarının strateji məna daşımağını söylədiniz. Bu, həqiqətən də belədir. Mən elə gəlir ki, bu, yəni 10 illər sonra prinsipindən ki, biz deyirik, İlham Əliyevin bir Ali Başkomandan və lider kimi ən mükəmməl üstünlüyü, xüsusiyyəti bir, daxili sir dərinliyinə malik olmasıdır. O, kifayət qədər 10 illər ərzində məxvi beynəlxalq siyasi danışıqların o diplomatik, yəni o pərdə tələb eləyən, üzərində məxvi qrif olan konfidensiallıq tələb olunan məsələləri üzərində o prinsipi gözləyib, o cümlədən ordu quruculuğu. Bayaq sıravi bir iki insan ki, bu meydanın müxtəlif boyunca düzülən və qaytarılması artıq heç bir qüvvə tərəfindən, yəni polis qüvvələrimiz belə bəlkə təhlükəsizlik tədbirləri yeri gəlmişkən, hüquq mühafizə orqanlarımız, bütün silahlı qüvvələrimiz, əks kəşfiyyat və kəşfiyyat orqanlarımız, xüsusi xidmət orqanlarımız hamısı ən böyük qürur hissindən qeyd olunacaq fədakar qüvvələrimizdir. Amma millətimizin o sıra nəfərləri ki, ora düzülmüşlər, iki nəfərin sözünü belə danışır yanımızda, artıq qulaq şahidləri edir ki, İlham Əliyev nə qədər güclü liderdir. Bu illər ərzində bu qədər silah, tank, top, xüsusi növ texnoloji, o qurğular, raketlər, hava hücumundan müdafiə sistemləri alınıbdır. Bir çoxları sanki yatıb bunları görməyib. Axı, bunun nə qədər hissəsi Qarabağda tətbiq olundu. Sizin sözünüzə qüvvət üçün bəlkə İlham Əliyevin strategisində itirilmiş, yəni tarixən ən müxtəlif zamanlarda itirilmiş o torpaqları olduğuna mübarizənin silahıdır. Bu tanklar toplar. Siz cəbhə xəttində idiniz. O fədakar zəhmətin içərisində qatlaşan insanlardan biri idiniz. Yəni bu Real televiziyası və onun bütün televiziyalarımız açıq demək lazımdır. Türkiyə televiziyasının nümayəndələri o bölgədə idilər. Siz özünüz də bilirdiniz ki, biz hərbi resurslarımızın, bu hərbi nüslarımız tərəfindən ciddi şəkildə təhlil olunmalıdır. Nə qədər hissəsi burada bilavasitə istifadə olundu. Bilirik ki, o hər halda 50%-in üzərini keçmir. Bəlkə də ondan da aşağıdır. O cümlədən silah, texnika, resursların nə qədər hissəsidir? Bunlar da təhlil olunmalıdır. O yüzden Cənab Prezidentin Zəngəzur, Göyçə və İravan adını çəkməsi. Bu, yalnız informasiya müharibəsində Azərbaycana qarşı Ermənistanın ərazi iddialarının qabağını siyasi sipər çəkmək üçün deyil. Bu, eyni zamanda, mən sizə deyim, bayaq şükranlığımı bildirdim. Bu, bir siyasətçilikdən daha çox, hamımız birinci növbədə insanlıq, Azərbaycanlıyıq. Mən ona həm də şükür eləyirəm ki, bu 10 illər ərzində bu iki liderin dövlət idarəçiliyi, onların birinciliyi qorundu, saxlandı. Bu, çox önəmli bir məsələdir. Yəni, açıq demək lazımdır ki, bugün beynəlxalq münasibətlər sistemində 10 illər ərzində Türkiyə üzərində bəlli keçmiş o sistemlər yaşandığı təqdirdə bəlkə şərait ayrı cür olardı. Türkiyə hər zaman Azərbaycandan biri olur. Lakin 90-cı ildə o, əl uzatdığında regional şərait ayrı idi. Bu dövlətlərin proseslərə təsir imkanları fərqli idi. Beynəlxalq güclər Türkiyə üzərində əli daha möhkəm idi. Türkiyə daxili siyasəti tamam ayrı vəziyyətdə idi. Hərbi iqtisadi gücü fərqli idi. İndi artıq biz nə deyə bilərik ki, nəinki səfərbərlik gücünü hələ nəzərə alırıq. Artıq ondan kənarda
Türkiyə və Azərbaycanın birgə iki dövlət əsgəri gücü 850-900 minə çatan bir ordu deməkdir. Bu böyük bir gücdür. Ha. Bu böyük bir qüvvədir. Artıq onların arsenalında olan silahlar strateji silahlardır. Ha. Biz 1-ci Qarabağ müharibəsindən danışanda onun hava mərtəbəsində necə deyirlər, nə qədər getdiyindən danışa bilirik. Əksər hallarda o Sovet silahları 90-cı illər. İndi isə biz baxdığımız silahlar Azərbaycanın bu müharibəsi həm də 5-ci nəsil silahlarla aparılıb. Bunların yeri dəyişəcəkdir. Bir sıra silahlar bəlkə başqa ölkələrə satılacaq. Azərbaycan özünü yeni modifikasiyalara, yeni o yəni silah deməli silah bəli, o elektron sistemlərlə idarə olunan ən müasir hətta səs tezliyindən öndə olan silahlarla irəliləyəcəkdir, gedəcəkdir və s. O yüzden mən sizə deyim ki, cənab prezidentin çıxışının sətir altı da elə sətir üstü də mənası vardı. Düşünürəm ki, elə Sayın Erdoğan'ın da bir lider kimi çıxışı çox əzəmətli idi, çox parlaq idi, çox qaynar idi, çox isti idi. Havanın soyuqluğunu unutturdu. Həm Ali Başkomandan İlham Əliyev, həm Rəcəb Tayyip Erdoğan bugün dünyaya çox mühüm mesajlar verdiler. 2020-ci il bəşəriyyət planında ayrı bir ağır il olubdu. Biz de onu yaşanmışıq. İki cəhbədə savaşaraq biz bu müharibəni kazanmışıq. Şəhidlərimizin qarşısında baş əyirik. Biz onları unutmamalıyıq. O 2773 bəli 83 nəfər insanımız igid qəhrəman oğullarımız millətin bu tarixini yazan insanlar kimi, millət hadisəsini yaradan insanlar kimi, bu qələbə paradını yaradan insanlar kimi sanki onların ruhu bu günlər orada başımızın üzərindəydi. Nə qədər ordumuzun indi hələ o siyahının bir hissəsi elan olunubdu. Orden ve medallarla təltif olundular. Deməli, nə qədər qəhrəmanımız yarandı, nə qədər igidimiz yarandı. Sizin ekranlarınızdan görünür, balaca az yaşlı uşaqları nümayiş etdirirsiniz. Hərbi formada nəyisə ifa eləyirlər, nəyisə dilə gətirirlər, gələcək çağırışlarını eləyirlər. Onlar böyüyəcəklər, Polat Həşimovlar olacaqlar. Onlar yəni bizim bu qalib igid qəhrəmanlarımıza bənzəyəcəklər. Ona görə də gerçəkdən də Zəngəzur üçün, İravan üçün, deməli, Göyçə üçün bu hər birimizin, hamımızın bir Türk dünyasında hazırlığı strateji planda olmalıdır. Deməli, sakitlənməməli, hələ gələcəkdə bizi çox işlər gözləyir. Ümid edirəm. Mən minnətdaram sizə. Bir daha çox sağ olun. Uğurlar bir daha təbrik edirəm. Sağ olun, çox sağ olun. Salamat olasın. Həqiqətən də günümüz çox çox uğurlu başladı və çox uğurlu davam edəcək və məhz bu gün bizim həyatımızın bundan sonra bu gündən etibarən tamam bir başqa formada, tamam başqa istiqamətdə getməsi üçün əla bir təkan idi. Biz bizim vətən müharibəsinin zəfər paradını gördük. Bu artıq bizim özümüzün məğrur, qürurlu və qalib bir millət olduğumuzu təsdiqləyən bir möhür idi. O möhürü də gördük və bundan sonra biz tamamilə başqa bir formada, tamamilə başqa bir Azərbaycanlı olaraq yaşamalıyıq. Salamat qalın, əsas odur.